Hal-hazırda qarşımızda gördüyümüz bu balamız kimin qızıdır özü söyləsən? Hüseyin Dərya. Hüseyin Dəryanın qızıdır. Adınız? Ayşə. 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 Ayşə, Allah atanıza rəhmət eləsin. Çox sağ olun. Allah bütün ölənlərimizə rəhmət eləsin. Amin. Ayşə, atanız bir anın içində populyarlaşan bir insan oldu. Bilmirəm, o populyar olanda siz həyatda var idinizmi? Yox idim. Yəni... Mən həyatda deyil idim. O populyar oldu. Sonra mamamla ailə həyatı qurdular. Daha sonra mən dünyaya gəldim. Nə gözəl. Sevirdin atanı? Aha, əlbəttə ki də. Atam mənim üçün bir qəhrəman idi, həqiqətən. Yəni, məncə elə bir ata yoxdur yer üzündə. Mən onunla fəxr edirəm və hər zaman da fəxr edəcəm. Çünki Hüseyin Dərya bir ilk idi. O həyata gəldi və getdi. Bəlkə minlərcə insan ləqəbini Dərya qoya bilər, amma heç bir kəs Hüseyin Dərya ola bilməz. O təkrarlana bilməz. Amma bəlağətini də ötürüb ha qızına, ha? Yəni, bütün o, sanki ruhunu sənə ötürüb, sanki torpağı sənə yaşayasan, bizdə belə deyirlər həmişə. Maneraları, ruhu, düşüncə tərzi, yanaşması və bəlağəti, o bədahətən gələn düşüncə, gen öz sözünü deyir hər zaman. Ayşə, atanla ünsiyyətin bax necə olurdu, necə dəstək olurdu sənə, nə zaman bağlarınız qopdu, yoxsa heç qopmadı mı, nələr oldu, bax bunu bizə danışa bilərsənmi? Əslində... Siz bir dənə zəhmət olmasa narahat uşağı götürün, hə? Əslində biz hər zaman çox yaxın olmuşuq. Sadəcə bir problemimiz o idi ki, biz Bakıda, yəni Azərbaycanda olmurduq. Azərbaycandan qıraqda yaşayırdıq. Amma mən hər zaman atamla, yəni əlaqəmiz var idi, danışırdıq. Yəni mən atamın ilk övladı idim. O mənə hər zaman deyirdi ki, sən mənim kukulkamsan, sən əvəz edilməsən.